Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 11 mart 2021-ci tarixdə biz Daşkəsən rayonunun Zağalı kəndindəyik. Bu kəndin ilk şəhidi Zapporov Muraz İlhamoğlu 2020-ci tarixdə vətən üçün, torpaq üçün canına keçərək Oktyabr ayının 10-u Cəbrayıl Füzuli rayonu istiqamətində gedən ağır döyüşlər nəticəsində vətən üçün, torpaq üçün canına keçərək şəhid olub. Muraz qardaşımız vətənini, torpağını, ailəsindən, yaxınlarından üstün tutaraq şəhidlik zirvəsinə yüksəldi. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Əziz izləyicilərimiz, gördüyünüz kimi bütün sinəliklər şəhid qardaşımızın özünə məxsusdur. Şəhid qardaşımızın özünə məxsus qol sahatı, kitabçası, manqal komandanın siyasi. Biz bugünkü gündə Muraz qardaşımızın evindəyik və yaxınlarından tanış olaq. Hər vaxtınız xeyir olsun, özünüzü təqdim edərdiniz. Şəhidin anası. Mən balamla fəxr edirəm. İstəyərdim, bəzi gündə balam evimizdə olardı. O da arzu edirdi ki, gələrdi evimizə. Bizlə bir olardı. Həmişə bir olmuş, indi istəyərdim balam bir yerdə olardı. Mən Muradımdan çox danışırlar, çox sözlər. Gözəl balamdır. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Buyurun, siz özünüzü təqdim edirsiniz. Mən Cabbarov Muradım nənəsiyəm. Mən balamla fəxr edirəm, mən Muradımla fəxr edirəm. Balam həmişə vətəni çevirdi. Nə deyim, vallaha, nə deyim. Balam hamı istəhlisi idi, balam vətən uğrunda. Şəhid olub, fəxr edirəm balam. Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim edirsiniz. Mən Cabbarov Murazım, maması Zeynabın bibisiyəm. Mən fəxr edirəm ki, qardaşımın, balasının, Zeynabın belə bir evladı yetişib. Fəxr edirəm ki, vətən uğrunda şəhid olub. Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim edin. Mən Cabbar Müzəffər, Cabbar Muradın babasıyam. Mənim nəvəm Molki xidmətdə olan vaxtı, o vaxtı cəhəyə gedibdi. Cəhədə gedib eşitdiyimizə görə Cəbrayıl Qubadlı döyüşlərində qəhrəmancasına hələk olubdu. Biz onu təxir edirik ki, bizim balamız öz yetkiliyinin qürayətini göstərirdi. Allah rəhmət eləsin. Cəmi şəhidlərimiz Allah rəhmət eləsin. Əziz ləzilərimiz, şəhid Muraz qardaşımızın qardaşları. Mən Muraz qardaşımla fəxr edirəm. Elə bir qardaşım oldu. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Qəbrin nurla dolsun. Bugünkü gündə İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Amin. Əziz izləyicilərimiz, sizinlə biz olaraq Vahid Dövlət TV kanalının xüsusi müxbiri Eyşəm Quliyev. Çox sağ olun. Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 11 mart 2021-ci tarixdə biz Daşkəsən rayonunun Şəhidlər xiyabanındayıq. Cəmi şəhid qardaşlarımıza Allah rəhmət eləsin. Şəhid qardaşımız Cabbarov Muraz İlhamoğlu 2020-ci il tarixdə Oktyabr ayının 10-u Füzuli Cəbrayıl rayonunda gedən ağır döyüşlər nəticəsində xidmətini yerinə yetirərkən vətəni üçün, torpağı üçün canından keçərək şəhid olub. Şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bugünkü gündə cəmi şəhidlərimizin İmam Hüseynin Əbülfəzin qulluğunda dursunlar. Şəhid ailələrinə Allah səbir versin. Qazilərimizə Allah şəfa versin və Azərbaycan silahlı qüvvələrində xidmət edən zabit qardaşlarımızı, əsgər qardaşlarımızı qorusun. Əziz izləyicilərimiz,
Sizinle biz olaraq Vahid Dövlət TV kanalının xüsusi müxbiri Elşən Quliyev. Çox sağ olun.